Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Xarkov vilayətinin qubernatoru Oleq Snegubov bildirib ki, cəbhəyən ərazilərdən 11 mindən çox insan təxliyə edilib. Ümumilikdə Tsugevski, Xarkovski, Bogodukhovski rayonlarından 11.253 nəfər təxliyə edilib. Onun sözlərinə görə, Ukrayna silahlı qüvvələri Staritsa və Volçansk ərazilərində, həmçinin Sinkovka, Stepnaya Novosilovka, Druzhelyubovka, Novoygorovka və Nevskoya yaşayış məntəqələrində Rusiya ordusu ilə döyüşür. Vəziyyət gərgindir, lakin Ukrayna qoşunlarının nəzarətindədir. Hazırda Volçansk ərazisində döyüş gedir. Rusiya ordusu aprelin sonundan Xarkovu mütəmadi olaraq atəşə tutmağa başlayıb və mayın 10-da Rus ordusu Xarkov vilayətində hücuma keçib. Mayın 17-də Ukrayna silahlı qüvvələrinin Ali Baş komandanı Aleksandr Sırski Xarkov vilayətində müdafiə xəttinin qırılmadığını, lakin Rusiyanın döyüş zonasını demək olar ki, 70 km genişləndirdiyini bildirib.